Gün dünyada idman ölkəsi, mötəbər beynəxaqq yarışların keçirildiyi məkan kimi tanınır. Bu uğurların qazanılmasında paytaxtımızla yanaşı regionlarda inşa edilən müasir Olimpiya idman komplekslərinin və idman qurğularının böyük rolu var. Hazırda Olimpiya idman komplekslərindən biri Görənboy rayonunda inşa olunur. Gəranboyda Olimpiya İdman Kompleksi 2.8 hektar ərazidə modern layihə əsasında tikilir. Tikinti işləri qrafik əsasında, tikinti norma və qaydalarına uyğun olaraq yüksək keyfiyyətlə davam etdirilir. Kompleksin əsas binasında dəmir-beton konstruksiyaların quraşdırılması yekunlaşdırılıb. Hazırda hörgü işləri davam etdirilir. Eləcə də daxili və xarici tərtibat qurulur. Hardasa 40%-ə qədəri nəzərdə tutulub tutulan obyektin hazırda artıq ilin sonuna qədər təslim nəzərdə tutulmuşdur və mexanik, elektrik işləri paralel olaraq yerinə yetirilir. Çox gözəl infrastrukturda yerləşdiriləcək. Görənbu idman kompleksi 2 korpusdan ibarətdir. Ümumi sahəsi 7000 kvadrat metrdən çox olan birinci korpusda 1100 tamaşaçı tribunası olan basketbol, voleybol, həndbol və mini futbol yarışlarının keçirilməsi üçün universal idman stadionu olacaq. Burda üzgüçülük, güləş, boks, trenaqer, şahmat, konfrans zalları, yeməkxana istifadəyə veriləcək. Layihəyə uyğun olaraq kompleksin ikinci korpusunda isə 50 nəfərlik otel fəaliyyət göstərəcək. Goranboy Olimpiad meydan kompleksində ümumi sahəsi 870 kvadrat olan 3 mərtəbəli otelin inşası da parallel olaraq həyata keçirilir ki, bu da kompleks tam istifadəyə verildikdən sonra Goranboya idman yarışlarına ölkə daxilindən eləcə də xarixdən gələn idmançıların gecələməsi üçün nəzərdə tutulacaq. Olimpiya idman kompleksinin ərazisində açıq havada 1200 tamaşaçı tutma olan süni örtüklü futbol meydançası da tikiləcək. Bundan başqa ərazidə avtomobil dayanacağı, qazanxana, transformator yarımstansiyası, yeraltı su anbarları və digər köməkçi sahələr inşa olunacaq. Gedilərik ki, hazırda ölkəmizdə 50-yə yaxın Olimpiya idman kompleksi fəaliyyət göstərir. Belə komplekslər idmanın kütləviliyinin təmin edilməsində və yeni idmançıların yetişdirilməsində mühüm rol oynayır. Xali Qurbanlı, Sədan Zeynalov, Orxan Qasımlı, Seymur Məmmədov, xəbərlər.